Azərbaycan Milli Azadlıq Cəbhəsinin təmsilçisi Yasəmən Qaraqoyunlu İrandakı durumla bağlı Rətidə mətbuat konfransı keçirib. Natiq İranda prezident seçkiləri məsələsinə toxunub. Seçkilərin Güney Azərbaycan türklərinə müsbət heç nə verməyəcəyi iddia edilib. Buna görə də Güney Azərbaycan türklərinə seçkiləri boykot etmək mesajı göndərilib. Yasəmən Qaraqoyunlunun fikrincə, Azərbaycanda din faslaşdırılıb və Azərbaycan alimləri Azərbaycanda din necə olmalıdır sualına cavab verməyib. İranın Qum şəhərində dini təhsil alanların Azərbaycan dövlətinə təhlükə olduqları iddia edilib. Ölkənin dini mərkəzlərinə və dini komitəyə bu hala münasibət bildirməsi çağırışı edilib, dini islahata ehtiyac olduğu vurgulanıb. İranın uranı zənginləşdirərək nüvə silahına sahib olmaq istəməsi region üçün təhlükəli sayılıb. Bu təhlükəyə qarşı Türkiyə, Azərbaycan, İraq, Əfqanistan, Pakistanın, eləcə də İranla sərhəd ərəb ölkələrinin təhlükəsizlik paktı imzalaması təklifi səsləndirilib.